Salam, bu gün Grandstream Azərbaycanın təqdim etdiyi GXPON 760 IP telefonu haqqında məlumat verəcəyik. Grandstream GXPON 6 seriya və GXP21 seriya telefonlarından əlavə, öz məhsul kataloquna yeni GXPON 7 seriyalı IP telefonları da əlavə etdi. Həmin seriyaya GXPON 7080, 82, GXPON 760 və GXPON 7W modelləri daxildir. Bunlar arasındakı fərqi sonrakı icmalarımızda sizə bildirəcəyik. Bugün isə GXPON 760 telefonunun əsas xüsusiyyətləri və funksiyalar haqqında sizi tanış etmək istəyirik. Bildirim ki, bu məhsul ən yaxşı VIP məhsul kimi ITSBA Awards mükafatının qalibi seçilib. Məlumat üçün onu da nəzərinizə çatdırım ki, bu mükafat kommunikasiya sənayesində olan yeniliklərə və ən yaxşı təcrübələrə təqdim edilir. GXPON 760 hər bir telefon üçün zəruri olan funksiyaları özündə birləşdirir. Bağlamaya telefonun əsas korpusu, dayaq üçün stand, telefon dəstəyi və onun kabeli, Ethernet kabeli, enerji adaptörü, istifadə üçün təlimat kitabçası və GPL lisenziya daxildir. Telefon üçün maksimum enerji təchizatı 5 voltdur. Göründüyü kimi, telefon zərif dizayna malikdir. 3 SIP nömrə dəstəkləyir. Üzərində 2 rəngli LED işıqlandırma olan ekranın sağ və sol tərəfində ümumi 6 proqramlaşdırılan düymələr və ekranın altında proqramlaşdırılan 4 ekran menyu düymələri vardır. Bu düymələrlə müxtəlif menyu seçimləri ayarlamaq, həmçinin gözləmə rejimində ekranda əks olunan məlumatları dəyişdirmək olar. Eləcə də, telefon 200 vurulsun 80 piksel və arxa işıqlandırılması olan qrafik LCD ekran ilə təchiz olunub. 6 SIP xətt və BLF sürətli yığım düymələri birbaşa yönləndirməni təmin edə bilir. Bundan başqa yığım üçün standart telefon düymələri, menyu düyməsi, menyuya daxil olmaq üçün orta düymə, menyuda hərəkət etmək üçün isə ətraf naviqasiya düymələri mövcuddur. Zəngin səsini tənzimləmək üçün düymə, gözləmə rejimində zəngin melodiyasının səsini azaldıb çoxaldır. Danışıq rejimində isə danışıq səsinin tonunu tənzimləyir. Bu düymənin altında yerləşən telefon dəstəyi əks olunmuş düymə, dəstəyi götürmədən zəngə cavab verməyə, həmçinin uca səs rejimində zəng etməyə imkan yaradır. Sağ tərəfdəki speaker düyməsi isə danışıq zamanı zəngi uca səs rejiminə və telefon dəstəyi ilə danışıq rejiminə qaytarmaq üçündür. Sonrakı, sağdakı düymə telefon kitabçasına giriş üçündür. Bura həmçinin menyudan da daxil ola bilərsiniz. Zəngin transfer edilməsi, yönləndirilməsi və konferans zəngi yaratmaq üçün düymə mövcuddur. Qulaqlıq əks olunan düymə isə zəngi qulaqlığa ötürmək üçündür. Sonuncu, mikrofon və xətt əks olunmuş səssizlik düyməsini sıxdığımız zaman siz qəbul edilən zəngləri deaktiv edirsiniz və beləcə telefon sizə zəng edən şəxslər üçün sizi məşğul göstərir. GXPON 760 telefonlarının geniş telefon kitabçası var. Bu da 2000-ə qədər kontakt və 500-ə qədər zəng tarixçəsini saxlamaq imkanı yaradır. Həmçinin GXPON 760 telefonları ilə 5 nəfərlik səsli konferans da yaratmaq mümkündür. HD formatında səsləri daxili və xaric edən səs ucaldan funksiyası da daxil olmaqla maksimum səs keyfiyyəti təqdim edilir. Telefon EHS proqram təminatının dəstəyi ilə Plantronics qulaqlıqlara uyğunlaşır. Bununla yanaşı telefonun funksiyalarına zəngi gözlətmək, yönləndirmək, zəngi gözləmə rejimi, avto yığım, zəng üçün melodiyanın tənzimləməsi, gözləmə rejimi üçün melodiyanın tənzimləməsi, interfeys üçün 11 dil seçimi və s. aiddir. GXPON 760 telefonları eləcə də hava proqnozu, valyuta məzənnəsi kimi web proqramları dəstəkləyir. Yəni siz bu telefon ilə öz istəklərinizə uyğun fərdiləşdirə bilərsiniz. GXPON 760 modelində POE dəstəyi ilə Ethernet bağlantısı və XML konfigurasiya fayları daxil olmaqla avtomatik konfigurasiya ayarları da mövcuddur. IP telefonlara məlumatlar daxil və ya xaric etmək üçün USB port quraşdırılıb. Həmçinin GXPON 760 telefonlarını nəzarət nöqtələri, otel salonu, qeydiyyat mərkəzi və s. kimi ictimai yerlərdən oğurlanmasını qarşılamaq üçün Kensington Security Slot təhlükəsizlik portu ilə təchiz olunmuşdur. Onu da vurğulayım ki, bu model Grandstream məhsulları arasında Kensington portunu dəstəkləyən ilk modeldir. Grandstream məhsulları zənglərin və şəxsi hesabların qorunmasını təmin edən TLS və SRTP şifrələmə texnologiyaları təmin edilib. Şəbəkəyə qoşulmaq üçün 2-100 bölünsün 10 megabit port istifadə olunur. Yəni cihaz, web interfeysi və müxtəlif avtomatik tənzimləmə texnologiyaları vasitəsilə konfigurasiya edilə bilər. Ümumiyyətlə, Grandstream IP telefonları istehsal edərkən şirkətlərdəki struktur pillələrini nəzərə alaraq istehsal edir. Və Grandstream məhsul kataloquna baxsaq, adi işçi qrupları, menecer, departament rəhbərləri və direktorlar, rəhbərlər üçün müxtəlif modellər təklif edilir. Təbii ki, bu modellər bir-birindən funksionallığına görə də fərqlənir. GXPON 7 seriyası, həmçinin GXPON 760 modeli mövcud funksiyalarına eleqant görkəmi və yüksək keyfiyyətli istehsal göstəricilərinə görə şirkət və müəssisələrdə menecerlər, departament, şöbə və bölmə rəhbərləri üçün daha uyğun sayılır.
Orijinal və zəmanətli GXP 1760 IP telefonunu Grand Stream Azərbaycandan əldə edə bilərsiniz. Bundan əlavə olaraq, sizi maraqlandıran sualların cavablandırılması üçün ekranda qeyd olunan əlaqə vasitələrindən zəng etməyiniz kifayətdir.